Gitti bana. Kardeşin kardeşsiz koydu. Balasın atasız koydu. Mənə atasız koydu. Ona bir iki kəlmə söz dedim. Nə qədə elədim demədi. Dedim deyə bilmirəm yanımda adam var, almamsın dedi. Necəsən oğul? Yaran ağrımır ki. Yerin rahatdır. Üşümürsən ki. Bizdən nigaran qalma. Yaşayırıq bir təhər, dözürük beləcə. Körpə balam bugün məzarını qucaqlayıb ilk dəfə ata dedi. Eşitdin? Sən də qucaqladın mı onu? Bir ananın, atanın, oğlunun məzar daşı ilə bu söhbəti necə ağır mənzərədir ilahi. Axı buna can necə dözsün? Bəs deyirlər Tanrı bəndəsinə çəkə bilməyəcəyi yükdən artığını verməz. Bala yarası da aiddirmi buna? Şəkilləri ilə danışarlar şəhidimin, halını soruşarlar. Hər gün olub bitənləri danışarlar ona. Hər an yanlarındaymış kimi hiss edərlər. Gözlərinin yaşı heç qurumaz. Bu dünyada olmadığına da inanmazlar əslində. Bir ümid, bir təsəlli ilə yaşayarlar. Gözləri hər an qapıda olar. Bəlkə elə sağdır, bəlkə indi çıxıb gələcək, bəlkə bütün bunlar bir yuxudur. Ağlımız kesəndən dilimizin əzbəri olan vətən, səndən ötürü can verməyə cümlə hazırız deyəndə heç vaxt ağlıma gəlməzdi ki, mənfur düşmənin Qarabağımıza göz dikdiyi həmin o illərdə hələ dünyaya göz açmayan oğullarımız böyüyüb Qarabağ adlı dərdimizin məlhəmi olacaq. Qarabağ üçün öz şirin canlarından keçəcək. Qarabağ üçün çiçəklənməyən arzularına, ailəsinə, övladlarına əlvida deyəcək. Bugün sizə danışacağım həmin igidlərdən biri də 1997-ci ilin dekabrın 26-sında Cəlləbad rayonunun Soltankənd kəndində dünyaya göz açmış Əzizov İbrahim Şaməddin oğludur. İbrahim 2016-2017-ci illərdə əskərlik borcunu Naxçıvandakı en saylı hərbi hissədə ləyaqətlə yerinə yetirdiyinə görə komandanlıq tərəfindən valideynlərinə iki dəfə təşəkkürnamə göndərilib. O, vətən müharibəsində səfərbərlik elan olunan gündən cəbhəyə yollanıb. Torpaqlarımızın mənfur düşmənlərdən azad olunması uğrunda fədakarlıq göstərən 23 yaşlı bir qız atası olan bu gənc noyabrın 8-də Şuşa uğrunda gedən döyüşlərdə şəhadətə qovuşur. İbrahim, Füzulinin azad olunması, Qubadlının azad olunması, Şuşanın azad olunması, cəsur döyüşçü, ölümündən sonra vətən uğrunda medalları ilə təltif olunub. Balam çox uçaq uşaq idi. Körpəlikdən ona qorxumazdı idi. Heç bədə, heç nədən qorxumaydı, heç bədə. Allah var ha, gözünə iraq, cülləni vurardın, qorxumazdı hissatdan. Körpəlikdən o qədə o cəsur uşaq idi. Arıq uşaq idi, cansız, amma ürəyində o qədə qorxumaz uşaq idi. Sentyabr ayının bugünkü gün, bugünkü gün o çağırılıb. Bakıda Sokarda işləyirdi. Axşam gəldi, dedi ki, məni bu enkomata çağırıblar. Gəldi burada bizlə görüşdü, elədi. Dedim, mən də gedim, dedi, yox, lazımdır, sən gəl, gəl. Nə qədə elədim, dedi, yox, gəlməyini. Çıxdı, getdi. 21 axşam idi, bir də gördü, qapını açdı, içəri girdi. Dünyaya gəlibsən, dedi, məni təlimə çağırıblar, ona görə gedəcəm. Gəldi otağa girdi, dedim, getmə. Dedi, polis gələcək. Deyənlər sonra qorxub eləyirsən. Polisdən qabaq qoy özüm, dedim. Eləncə, dedim, yenə dedim, getmə. Qolumu sıxdı, dedi, ağlama. 14 günə gələcəm, 2 həftə narahat olma. Sonra getdi, gez-gez danışırdı, bir həftə danışmadı. Mən onu çağırmışdılar əskərə. Gördüm, gec idi, gəldi. Anam məni bankomata çağırdılar. Dedim, bana gecə qal, günə səhər gedərsin. Dedim, görüm də,
Sonra çıktı çöle geldi, dedi yukana kalabilmerem, beni çağırıblar gidecek. Biz kalktık ki uşağla gidelim, dedi yok hiçbiriz benimle gitmeyeceğiz. Maşını var idi, dedi maşını çağıracağım, birbirim oğluna vereceğim, atam da hastadır. Çıkıp gideceğim. O yüzden onda davaza da yok idi. Dedim uşağın dedi yoklanalı, dedi bankoma çağırıbdı, nasıl diyecek. Sentyabrın 21'iydi. Hiç ne yok idi davası. Uşak bir haftaydı gitmişti dava başladı. Danışıydı hiç. Dedim valla. Ne terse ne öyle hem meşe dedim ben davada dövürüm ana. Ben dal diyeyim. Arkayın ol. Ben kar ol diyeyim. Davada zatta dövürüm. Ne vakit çağırdım. Ne vakit danıştı dedim ben. Davada diyorum. Değil mi? Beni Allah demiş. Varlar böyle gündeli. Üç günden bir. Öyle vakit oluydu gündeli. Zengiliydi. Danışırdık. Ahırıncı defa noyabr ayı ayın biri daha zek gelmedi. Bununla ne kadar gözlədik. Döyüşe katılıp gedəndən en çok əlaqə saxladı. Yani ben olmuşam həmişə. Gündə bir dəfə, iki dəfə, iki gündən bir, üç belə olurdu. Elə vaxt olurdu bir gündə iki dəfə danışırdıq. Elə vaxt olurdu üç gün danışamıyorduk. Yani İbrahim benim yani iki kardeş olmuşuq da. Yani mənim dünyada en çok istedi kim bir insandı. Onun yerin mənə verəsi bir insan yoxdur hayatta. Heç vaxt ola bilməz. Həm dostum olub, həm qardaşım olub, həm iş yoldaşım olub. Zəng gəlib nə deyirdi döyüş vaxtı, döyüşlə bağlı? Döyüşlə bir ara, məsəl üçün, atəşkəsə görə, atışmaya görə mənlə çox danışırdı. Atam gəlindən eşitməsinlər bu səsi. Biraz gec-gec danışırdı da. Məsəl üçün, mənlə danışırdı atışmaya görə, atışmanın yanında mənlə danışırdı. Amma atam gəlindən sakitdiyi vaxtda danışırdı. Deyir, alınan torpaqları alındıqca biz də qabağa gedirik, narahat olma. Allah qismət eləsə görüşəcək inşallah. Öz üstündən deyirdim, müqayət ol. Axırıncıda mən noyabrın biri danışdı. Dedi, ürəyi sıxma, yaxşı olacaq hər şey. Ona bir iki kəlmə söz dedim. Dedi, nə qədə elədim demədi. Dedi, deyə bilmirəm, yanımda adam var, ağlamsındı. Mən ona başqa sözlər dedim. O sağ ollaşdı, sadəcə dedi, sağ ol. Getməliyəm, 2-3 gün mənə zəy çatmayacaq, narahat olmuyum, burada dalga yoxdur, dedi. Telefon tapa bilmirik zəriyyatıqa qoymağa. Telefonu alırlar bizdən, 3-4 günə gətirirlər. Dedi, bax, zəng eləmə, evdəkilər dedi, nə zəng eləmə, özüm gəlib zəng eləyəcəm. Narahat olmuyum. Axırıncı dəfə noyabrın biri danışdıq. Yenə dedim, bala ölüm ayağımın altında. Dedi, ona müjə elə deysən, hər şey yaxşı olacaq. Gələcəyim inşallah. Sonra danışmadı, ha danışmadı. Noyabrın 16-sı, heç bir əsbə balama demişmişlər, gedib gəzmişdi biz oranıza. Bir düzə gəzəymiş bizi Allah deymiş, elmətli məni Allahdır, çox Allahdır, ta uşaq səhər-səhər. Uşaq Cəllabaddan gələndə biz bildik. Gördüm balam, şəhid olun. Gitti balam. Qardaşın qardaşsız qoydu. Balasını atasız qoydu. Məni də balasız qoydu. Qardaşın orada zəngi deyib uşaqlar demişdi. Belə-belə. Qardaş heç bizə deymədi. Biz onda ayın 16-sı bildik ki, həyətə gəldilər, tökülüşdülər səhər-səhər. Qonşu kəndə şəhid gəlmişdi, telefonla danışanda vurmuşdular. Dedi, yaxşı bir iki kəlmə onsa danışıb sağ ulaşacaq. Dedim, tez sağ ulaşaq, səhəndə birdən ilə vurarlar. Dedi, yaxşı,
sağ ol, özüdə müqayət ol. Özüm zəng eləyəcəm, zəng eləməyim mənə. Elənci dedi, sonra mən anam bilə yetmişdim. Elənci xəbər gəldi, çıxdım gəldim və uşaq onu ata istəyir. O şəkillərin götürür. Şəkillərinlə deyir atamdır. Deyir, arada deyir anahtıya gedək. Axırıncı danışıqda mənə dedi ki, çox qabağa gedəcək. Biz, mənə 5-10 gün zəhət çatmayacaq. Atamgildən müğayət ol. Biz görüşə bilməyəcək. Gündüz müharibədir. Atamgildən, evdəkilərdən müğayət ol. Dedim, görüşərik inşallah. Dedi, çətin biz görüşək. Bilirdi şəhidimiz. Ayın 1-i. Noyabrın 1-i axırıncı danışıqımız olub. Dedi ki, bizim görüşməyimiz çətin. Ondan sonra əlaqə olmayıb. Ayın 15-i Füzulidən tapmışam. Füzulidən başlayıb Şuşada şəhid olub. Füzuli, Füzulidə 5 dənə medalı var. Füzulidə vətən uğrunda, Füzulinin alınmasında cəsur döyüşçü, Qubadının alınması, Şuşanın azad olunması. Şuşada da şəhid olub. Mən İbrahimin müəllimi olmuşam. Yəni, qısa sözlə deyim, bir dəqiqəlik. Mən ona riyaziyyat dərsi demişəm, tərbiyəli uşağıdır, intisamlı uşağıdır, cəsur uşağıdır, həddini artıq təvaz uşağıdır. Hətta belə deyim, təsadüfən mən gəldim, yurd yeri deyirik, həmişə ora toplaşırıq. Gördüm, bir də başqa maşın var, balaca şəhətdə bütün maşınlar tanınır. Gördüm, maşını tanımıram. Bu uşağıda deyanıbdır, bir adam çoxdur. Dedim, İbrahim, bu kimin maşındır? İnanırsınız, 2-3 dəfə deyəndən sonra günüm utana-utana mənə dedi ki, məlli, mənim maşınımdır. Yəni, o qədər təvazükar uşağıdır. Və bir şey də qısaca deyim ki, Allah rəhmət eləsin, ruhu şad olsun. İbrahim, bala, mən sənə riyaziyyat öyrədə bilmədim. Bütün müəllimlərin sənə öyrədə bilmədi, oxumadın. Amma getdin, vətən borcun yerinə yetirdin. Sən bizə vətəni qorumağı öyrətdin. Sən bizə vətən üçün canından keçməyi öyrətdin. Biz səndən öyrənməliydik. Allah rəhmət eləsin. Əbədi olmayan bu dünyada nə xoşdur silinməz iz qoyaraq keçmək. Nə xoşdur tarixə çevrilmək, nə xoşdur qəlblərdə taxt quraraq əbədi sevgi ilə sevilmək. Haqqını bizlərə halal elə cənnət mələyi, ruhun şad olsun.